xidmət etməyən məmurlar tanıcısı ölkədə? Niyə tanımamış? Məsələn, kimdən ad çəkə bilərsiniz? Ya, adlarını çəkənmərəm belə, amma tanıyıram. Yəni, var da, var, yəni. Xalqa xidmət etməyən məmurlar niyə cəzasız qalır? Cəzasız qalır? Əslində cəzasız qalmalıdır o. Qayna qanunla rəyat olunmalıdır. O yücə hər əsus bir cərim olunmalıdır. Cəzasını verməlidirlər də. Da nə oldu? Hamdan ta rüşvət xorluq oldu, ta rüşvət istədə, ta nə oldu ki? Onda bu dünyaya batar ki. Elə uyğun göldür yəqin ona görə. Səbəb nədir? Elə uyğun niyə görülür? Bilmirsiniz? Ev prinimat lazımdır də. Zakon yox, qanun yox. Onun obyektiv və subyektiv səbəbləri var. Məsələn, səbəb? Amma gec-tez cəzasını almalıdır. Səbəb çünki nədir? Əgər cinayət cəzasız qalırsa, o daha da artacaq. Ona görə də eşitsin məmurlar. Həm özləri üçün dərs çıxarsınlar, həm də o işə cavabdeh olanlar ki, kimlər ki, hansı ki, onların cəzasını verməlidir. Bax, onlar da eşitsin. Çünki bir tərəfli olmur. Məmurların hamısı xalqa xidmət edir, xidmət eləməyən yoxdur məncə. Xeyr, məncə biraz iş çoxluğu ola bilər. Məsəl üçün, ölkə inkişaf ərəfəsindədir. Ona görə hər tərəfdə inkişaf gedir deyə bəzi unutqanlıqlar ola bilər. Amma belə narazılıq yoxdur məncə. Mənə belə gəlir ki, o məmurların xalqa yaxşı xidmət etməməsi qanunlarda olan boşluqlardır. Yəqin ki, prezident bu barədə lazımı tədbir görəcək. Biz buna mütləq inanırıq. Xalqa xidmət eləməlidir. Bəs niyə onlar etmir sizcə? Yəqin şəxsi maraqları var, ona görə xidmət eləmirlər.